Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Kahramanmaraşdakı zəlzələdən sağ çıxan vətəndaşın sosial şəbəkədə yayınlanan videosu hər kəsə marağına səbəb olub. Cümlə.az Türkiyə mətbuatına istinadən xəbər verir ki, zəlzələ dağıntı altında qalan kişi 2 dəfə öldüyünü və sorğuya çəkildiyini dilə gətirib. Dağıntı altında 2 dəfə öldüm, dirildim. Ondan sonra ağlıma heç bir şey gəlmir. Rəbbim kimdir, dinin nədir kimi suallar verildi. Yaşamaq yaxşıdır, amma haqsız ölmək çox pisdir. Zəlzələdən sağ çıxan vətəndaşın bu sözləri sosial şəbəkədə böyük əks-səda doğurub.